3 görüş keçirilib. Yalnız bir oyunda qalib müəyyənləşmədi. Bu arada Simurgun təhlükəli hücumu başlayır. Uzaqdan zərbə endirildi və gol! Maçın 17-ci dəqiqəsində qonaqlar hesabı açırlar. 0-1 Simurg komandası irəlilədi. Gözlənilməz bir gol alındı. Simurgun da azarkeşlərini biz hazırda görürük. Bir daha qolun təkrarına gəlin. Diqqətlə baxaq. Heç nədən Simurg komandası hücum təşkil etdi. Yarım dafənin mərkəzində yaranan boşluqdan qonaqlar maksimum istifadə elədilər və nəticədə hesabı açdılar. ...0-1... Simurg irəlidədi. Dragan Çeran irəliyə bilmir. Rəşad Eyyubov yenidən topladı. Sol cinahlı oynasa təhlükəli hücumu biz görə bilərik. Dragan Çeran topladı. Dragan Çeranın zərbəsi və 2-0. Simurg ikinci qolla vurur. Dragan Çeran dubletdi. Yenə də gözlənilməz bir qol alındı. Zərbəni əlbəttə ki gözləməyə dəyərdi, amma bir o qədər də qüvvətli zərbə deyildi. Yaxın plandan əlbəttə ki biz daha da yaxşı görəcəyik. Bizatosnı komandasını qoldan xilas edə bilmir. Bir daha təkrara baxaq. Bəli, Bizatosnının burada səhvi var idi. Dmitri Bizatosnı. Məhz Çeranın bu zərbəsi sonunda komandasını qoldan xilas edə bilmədi. Nəticədə Serbiyalı forward dubl edir. Və ötürməsi yaxşı alınır. Və növbəti gol! 0-3. Simurg komandası 3-cü golla vurur. Belçikalı futbolçu Benjamin Lambot fərqlənir. Qəbələ 0, Simurg 3. Kərara baxırıq, tamaşaçılar. Santos burada futbolçunu nəzərdən qaçırtdı. İtirdi və sonda da Benjamin Lambot fərqlənir. Və komandasının üstünlüyü.